Fərplərin genini dəyişdiyi üçün həbs edilən alim sərbəst buraxılıb və yenidən laboratoriyada işə başlayıb. Alim cəmiyyət və hökumət tərəfindən təqdir edilməyən kəşfi ilə qürur duyduğunu bildirib. CPI, CPR-dən geni dəyişmək üçün istifadə edən Çinli Jiangwei genetik xəstəliklər üzərində işlədiyini və insan embrionunun gen redaktəsinin bir gün dünya tərəfindən qəbul ediləcəyini söyləyib. Çinli alim Alzheimer və digər genetik xəstəliklərin müalicəsi üzərində işləmək üçün laboratoriyasına qayıdıb onu söyləyib. Alim Yapon qəzetinə verdiyi müsahibədə embrionlara qarşı mübahisələrə baxmayaraq insan genomunun dəyişdirilməsi ilə bağlı araşdırmaları bərpa edəcəyini deyib. Çinli alim 3 illiyi həbs cəzasından sonra azadlığa çıxdıqdan sonra açlığı 3 laboratoriyada əzələ disvariyası və Alzheimer xəstəliyi kimi nadir genetik xəstəliklərin müalicəsini inkişaf etdirmək üçün insan embrionlarında genin redaktəsindən istifadə edəcəyini bildirib.